Bana baxın bura. Bir məhsulu tənliyi odur. Ümumiyyətlə, tənliyi nədir? Məhsulu olan bərabərlik tənliyidir. Yəni, bərabərlikdə dəyişən varsa və yaxud məhsul deyirik də biz dəyişənə. Məhsulu olan bərabərlik tənliyidir. Ola bilər ki, tənliyidə iki məhsul olsun. Ona deyilər iki məhsullu tənliyidir. Üç məhsul varsa, üç məhsullu tənliyidir. Sadəcə bizim bugünkü mövzumuzun bəhsi ancaq bir məhsulu tənliyidir də belə. Uşaqlar, bax bu, indi bu deyilən tərif var, bir məhsulu tənliyidir. Yəni, məhsul olan bərabərlik tənliyidir. Bax, bu tənliyidir. Bu da tənliyidir. Üçüncü tənliyidir, çünki orada məhsul yox. Dörd də deyil. Beş tənliyidir. Baxmayaraq ki, burada ikisilər islah gedəcək, iki bərabərdir, mənfi üçə alınacaq. Hansı ki, iki mənfi üçə bərabər ola bilməz. Hə? Boş çoxluq olacaq. Nə olsun, olsun da boş çoxluq. Amma zaten o tənliyidir ki, o. Yəni, dəyişən varsa, bir deyil budur. Həqiqi kök yoxdur. Amma tənliyidir. Burada deyir tənliyin kökü. Tənliyin kökü elə ədədə deyirsən ki, aparıb bu bərabərliyi diksin yerinə yazanda doğru cavab alınsın. Məsələn, bax, 4 dənə ədəd verib deyir hansı bu tənliyin köküdür. Aparıb hamısını bir-bir qoyub yerinə yoxlayıram. Mənfi 3-ü qoydum yerinə yoxladım. Görürsünüz, mənfi 12 bərabərlik 0 aldı. Doğru olmayan bərabərlik isə demə mənfi 3 tənliyin kökü deyil. 3-ü qoyub yoxlamışam. 3-ü qoyub yoxlamışam, amma bərabərdir 0-lıq doğru oldu da. 0 bərabərdir 0 kimi eynliyi aldı. Demə onda 3 ədədi bu tənliyin köküdür. O birisilər də özünüz yoxlayın. Aydındır, o birisilər özünüz baxarsınız da ayırsın. Xətti tənliyi odur ki, şuralar. Orada maksimum, x dəyişəni maksimum 1 dərəcədən iştirak eləsin. Baxın. Bax, bu çox ədlidir, düzdür. Our x plus c bərabərdir 0. Bax, bu çox ədlidir. Bərabərliyin sol tərəfi çox ədlidir. Və bu çox ədlidə bu bir həddi, bir də bu bir həddi. Bunun dərəcəsi 0-dır, bunun dərəcəsi 1-dir. Maksimum dərəcə neçə oldu? 1. Əgər bir çox ədli dərəcəsi 1-ə bərabər olan çox ədlidir və onun ədədə və yaxud 0-ə bərabər eləmişsənsə, alınan tənliyi xətti tənliyidir. Və bu tənliyi xətti tənliyidir. Yadda qalar. Deyək ki, A vurulsun X bərabərdir 5 şəklində tənliyi də xətti tənliyidir. Bax, bu tənliyi adlanır xətti tənliyidir. O da xətti tənliyidir. Çünki burada da seni keçirsən bu izahət. Bu xətti tənliyin həll eləmək üçün, bax, birinci. Xətti tənliyin o zaman sonsuz sayda əlli var ki, A da 0-a bərabər, B də 0-a bərabər olsun. Doğrudan da 0-ı nəyə vuraram, 0-ı alaram? Hər şeyə. Demə bu halda mənfi sonsuzluq müsbət sonsuz sayda əlli var. İkinci halda, A 0-a bərabərdir, B isə 0-dan fərqlidir. 0-ı nəyə vurasan 0-dan fərqli ədəd alırsın. Həlli yoxsa boşdur. Üçüncü halda yeganə həll olması üçün sadəcə A-nın 0-dan fərqli olması kifayətdir. B-nin üzərinə şərt qoymuşsan, sadəcə A 0-dan fərqlidirsə yeganə həll var. Çünki biz bu tənliyidə X-i tapmaq üçün B-ni A-ya bölməliyik, düzdür. Əgər A 0-dan fərqlidirsə, B-ni 0-dan fərqli ədədə bölüb yeganə ədəd tapacaqsan da, aydın məsələ. Bax, buna aid bir misal eləyim, baxın bura. Bunu görürsünüz. Bunu görürsünüz ikinci misalda. Bax. Götürüb bunu sadələşdirirəm. Vurub açanda nə olacaq? AX plus 2A. 2X bərabərdir. B plus 3. Bax, bununla bunu bir götürürsən. X-i çıxardığında A çıxılsın 2 vur X. Bunu götürüb bu izə keçirdən də olur. Keçirdirəm də bu izə. B plus 3 çıxılsın 2A. Deyir, aparım parametrlərin hansı qiymətində sonsuz sayda həlli var. Sonsuz sayda həlli olması variantı bilirik. Hər ikisi, burada 0 olsun, burada 0 olsun ki, sonsuz sayda həlli. Əgər A çıx 2-ni 0-a bərabər eləsəm, çıxar ki, A bərabərdir 2-dir. Aparım A-nın yerinə 2 qoyursam, bu edir 4. 3-dən də 4 çıxanda edir mənfi 1. B çıx 1 bərabərdir 0, B də bərabərdir 1. Demək, B 1, A da 2 olsa bu tənliyin sonsuz sayda həlli. Bunları gətirib eləmək olar ora. Vurub açıb deyir, məsələn, B-sini yazım da. Neçə, üçüncü misalın B-si. Vurub açanda elədi 3AX.
Sıx 24 plus 5x plus 17 bərabərdir. 2x çıxılsın getdi. X'ləri keçirdim bir tərəfə. Bu 2x'i keçirdəndə 5x'dən 2x çıxana qalır 3x. Burada 3ax üstə gəl 3x. Bunu keçirdirəm bərabərliyin bu izinə. Mənfi 24 keçdi müsbət 24. Mənfi 7, 17, mənfi 7. Buradan çıxardıram x'i bayra. 3a plus 3. Deyərsiniz ki, 3'ü də çıxartmaq olardı axı. Mənə lazım ki, x vurulsun, nəsə ifadə alındı. Bir oldu 0. Nə soruşur? Sonsuz sayda həlli var. Sonsuz sayda olursa, bura 0'dır. Götürsən, buranı 0. 3a plus 3'ü bərabərsən 0a. 3a bərabərdir mənfi 3, a da bərabərdir mənfi 1. Deməli, doğrudan da a mənfi 1 olsa, tənliyin sonsuz sayda 50 olur. Aydın da o. Bax, yadımızdan çıxartmıyor. Tənliyin, hər bir tənliyin adı var. Ama bu günə qədər bunu eləmişsiniz, bəlkə sizin mənasına düşürədiyimizə farkına var. Bax, bir var xətti tənliyi. Xətti tənliyi oldu ki, ifadənin bərabərliyin bir tərəfində duran çox ədli olsun, özdə xətti çox ədli olsun da, yəni xətti ifadə olsun. Yəni, bərabərliyin bir tərəfində duran ifadə çox ədli olsun və dərəcəsi 1 olsun. Bir dərəcəli çox ədlini ədədə və yaxud 0-a bərabər edəndə xətti tənliyi alırsın. Deyirdin kvadrat tənliyi. Bax, kvadrat tənliyi, bax, tənliyə yazıram bir bu şəkildə. Ax kvadrat plus bx plus c bərabərdir 0 olsa, 0 olmasaydı, buna deyirsən kvadrat 3 ədli. 0-a bərabər olanda avtomatik olur nə? Kvadrat tənliyi. Bu kvadrat tənliyi ona görə deyirsən ki, bura, burada maksimum x dəyişəni kvadratla iştirak edilir. Bax, burada x bir dərəcdən də, biz bura qədəri bilirdik də, bu necə tənliyidir? Xətti tənliyidir. İndi xətti tənliyidən sonra gələr də kvadrat. Burada ən böyük dərəcə x kvadratı deyə kvadrat tənliyidir. Əgər burada x kub olsaydı, kub tənliyidir. 4 olsa 4 dərəcə tənliyidir. Aydındır. Elə bir o, bu çox ədlinin dərəcəsi ilə götürsən də tənliyini aldın. Əgər kökdə, məsəl üçün, dəyişən belə kökün altında olsa, məsəl üçün, 2ax plus b plus c, nəsə də belə bir şey, bərabərdir, nə bilim, d, belə bir tənliyi olsa, burada məhsul nəyin altında? Kökün altında. Bunun adı irrasional tənliyi olur. Kökünlə olan ifadələr irrasional ifadələrdir. Əgər dəyişən, məhsul, axtardığın məhsul kökün altındadırsa, buna deyirsən, irrasional tənliyi. Əgər yox, bakıs irrasional ifadə var. C vurulsun x plus m bərabərdir, nə bilim, bərabərdir bir dənə şeydir, t olsun, məsəl üçün. Burada dəyişən ardadır, kəsirdir. Bu ifadənin özü nədir? Kəsir, rəsional ifadə. Ona deyirsən, buna deyirsən, kəsir, rəsional tənliyidir. İndi bak, gələcəkdə, məsəl üçün, cosinus x bərabərdir a tənliyindən. Dəyişən ardadır, trigonometrik funksiyanın argumentində. Onda buna deyirsən, trigonometrik tənliyidir. Aydındır. Məsələn, bax, yazaram, logarifma a əsasdan x plus 1 bərabərdir, məsələn 8. Burada dəyişən logarifmanın içində deyə logarifmik tənliyidir. Başa çıxdı. Kvadrat tənliyi də uşaqlar. Bax, məsəl üçün, ax kvadrat plus bx plus c bərabərdir 0 kimi tənliyidir. Burada a'nın üzərinə şərt qoysan ki, kvadrat tənliyidirsə 0'dan fərqli olmalı. Çünki a kvadrat tənliyi A 0 olanda tənliyi kvadrat tənliyi olmur, axı olur xətti tənliyə. Onu da baxmırsan da nəyinə baxasan ki. Ancaq qaldı ya birinci dəfə B 0 olsa, B 0 olsa bu olmayacaq. A kvadratı, AX kvadratı plus C bərabərdir 0, natamam kvadrat tənliyidir. C də 0 olsa natamam kvadrat tənliyidir. Məsələn, buna baxın. 2X kvadratı plus 6X bərabərdir 0. Natamamdır. Bunu biz necə əl edirik? 2 vurğuları ayırmaqla. X plus 3 bərabərdir 0. Ya bu 0 olmalıdır, onun üçün x 0 olmalıdır, ya da x mənfi 3 olmalıdır. Başa düşdünüz nə atamam kvadrat tənliyindən? Ya b-si 0 olsun, ya c-si. Aydın oldu. Bunlara aid yazmışam. İndi hər ikisi də 0 ola bilər. ax kvadratı plus bx plus b də c də 0 olsa, qalacaq ax kvadratı bərabərdir 0. Orada da çıxır ki, x bərabərdir 0 da tənliyin kökü. Vurğuları ayırma üsulu ilə tənliyin həll edilməsi var. Məsələn, baxın bura.
x kvadratı plus 5x plus 6 beraber de 0. Vurğuları ayırmaq üsulüyle həll oldu ki, bunu vurğuları ayırmasın. Biz bu x x'dir, vuranda elədi x kvadratı. Bu da 2 ilə 3'dir, vuranda elədi 6. Sıxma qoyanda, ISOP, bunu buna vuranda, mənfi 3x, mənfi 2x, toplayanda mənfi 5x. Demek ha bunu yaz, ha da bunu yaz, eyni şeydir. 0. 2 vurğun A'sında 0 ise vurğulardan hiç olmaz. Bir yapını 0 eləyəndə x 2 çıxır. 2 mənfi olsaydı, üstə gəl qoyacaq. Yəni, mənfi 2 olsaydı. Məsələn, kök olaraq mənfi 2 tapsaydım, plus 2 qoyacaq. Görürsən, doğrudan da kök 2'dir ki, burada minus olub da. Aydındır. Vurğuları ayırmaq üçün. Məsələn, baxış olaraq, qabağcıdan isə kökləri 5 və 7 olan tənliyi qur deyir. Onda x çıxılsın 5, vur. X çıxılsın 7, bərabər də 0. Bu tənliyi kökləri 7 ilə 5-dir. Kökləri A, B, C, D olan tənliyi belə quraz. Aydındır. Kvadrat tənliyi də əl eləməyi bilirsiniz də. Diskriminant tapırsan. Diskriminant da nədir? 4 az. Bəli, bəli, aysın. Üstəcə. Burada diskriminant tapırsan. Diskriminant sıfırdan böyüksə iki müxtəlif kökü var. Diskriminant sıfıra bərabərdirsə yeganə kökü var, diskriminant sıfırdan kiçikdirsə kökü yoxdur. İndi əgər kökü varsa, yəni diskriminant sıfırdan böyüdürsə, diskriminantın öz düsturu nədir? B kvadrat çıxılsın 4 AC. Onda x1 bərabər olurdu. Mənfi B çıx kök altında D böl 2A. X2 bərabərdir. Mənfi B üstə gəl kök altında D böl 2A. Aydındır. Əgər tənlik verir, məsələn, x-in kvadratı plus, minus 6x plus 9 bərabərdir 0. Bunun diskriminantı tapsam, diskriminant 0-a bərabər olacaq. Bilirsiniz niyə? Bu tam kvadratdır. Bu x çıx 3-ün kvadratıdır. Demə o halda diskriminant tapanda baxın, x-in əmsalında nə var? 6. Kvadratı olacaq 36. Çıx 4 vurulsun, 1 vur 9, 36, 0. Diskriminant 0-a bərabərdirsə, onda yeganə köşür. O yeganə 2 bərabər kökü var və yaxud yeganə 3 sayılır. X1, X2 var. 2 dənə kök var. İkisi də 3-ə bərabər. Aydındır. Bunları əl edərsiniz də özünüz. Ha? Deyir ki, tənliyin kökü mənfi 2. Mənfi 2-yə bərabər kökü. Apar mənfi 2-ni qoyursan X-in yerinə. X-in yerinə qoyursan mənfi 2. X-in yerinə mənfi 2 qoyanda nə olur? Mənfi 12. Hə, mənfi 12. Mənfi 12. Çıx 2P. Plus 3P. Çıx. O birisi nədir? Çıx 2. Bərabərdir 0. Bu edəcək müsbət P. Bununla bu edəcək çıxılsın 14. Bərabərdir 0. P bərabərdir 14. Aydındır. Deyir, P-nin hansı qiymətə tənliyin kökü 2-dir. Apar 2-ni qoy yerinə, 0-a bərabər əldə edir. Çətindir, bə? Deyir ki, M-in hansı qiymətində 2 müxtəlif kökü var. 2 müxtəlif kökü olanda diskriminant nə olur? Bəli. Bunun diskriminantını tapıram. Tənliyin 2x kvadratı plus 3P vurulsun. X çıx 20. Ay, yox ya, mən... X-in kvadratı, yox, yox, bunu edirdim. 2M çıxılsın, 3 vurulsun, X plus M-in kvadratı. Diskriminant tapanda nə olacaq? Bunun X-in əmsalında B durur da, B-nin kvadratı. Yəni 2M çıxılsın, 3-ün kvadratı, çıx. A-sı 1-dir, 4-ü vursan 1-ə, vursan bura. 4M-in kvadratı. Bu nə olmalıdır? 0-dan böyük, 2 müxtəlif kökü var. Bunu vurğulara ayıra bilirsiniz. Vurğulara ayırma. Bir dəfə A çıxılsın. Bir dəfə 2M çıx 3 çıx 2M. 2M çıx 3 üstə gəlsin 2M. Böyüdü 0-dan. Bununla bu gedir. Qalır mənfi 3. Burada bununla bu gedir 4M çıx 3 böyüdü 0-dan. Bu mənfidir. Bu nə olmalıdır? Vuranda müsbət olsun. Mənfi.
4m kiçidir 3'dən, keçir. Kiçidir 4'də 3'dən. Demek yaza bilirsin m hara daxildir. Mənfi sonsuzluqdan müsbət 4'də 3. Çat uşaqlar. O birisini də bir de nasıl şeyləşdim ki, ha bir istəyir ki, onu edeyim. M'in asıq 3 müxtəlif 3 ədlinin nəyə olsun deyir? 2 müxtəlif üçün. Bəli. Bəli, bilirəm də. Mən hiss edə bilirəm də. Diskriminant tapanda olur nə? M üstə gəl 2-nin kvadrat. Fikriniz burada olsun. Çıx. 4 vur. Bunun hansı nədir? Mənfi 1. Sesli nədir? Mənfi M'in kvadratı bölünsün 4. Bu 0'dan böyük olmalıdır. M plus 2 neyse açmıram bunu. Qalsın. Mənfi, bir dənə də mənfi. Müsbət. Bu 4'ü də buna vuranda olacaq M'in kvadratı. Böyük 0'dan. Bu necə vururlar ayır? M plus 2 çıx M. M plus 2 üstə gəlsin. M'lər getdi. Bu elədi 2. 2 vur. 2 M plus 2 böyükdü 0'dan. 2 M plus 2 böyükdü 0'dan. 2 M böyükdü mənfi 2'dan. M də böyükdü mənfi 1'dan. Deməli, M nə olmalıdır? Mənfi 1'dan müsbət sonuçlu. Demək, M bu daxildir. Bəli. Orada daxil olsa 2 müxtəlif. Tam kvadrat olması için diskriminant ne olmalı? Sıfıra beraber. Hə, bir dənə. Bir dənə kökü olsun da, o deməkdir. Diskriminant sıfıra beraber olsun. Onda onların diskriminantını da sıfıra beraberlə görəsin. Ve çox adam baxır ki, x kvadratı çıx 6x deyil, o x çıx 3'ün kvadratıymış da. Onda m9 olur. Veya mən götürürüm diskriminant tapanda, 6'ın kvadratı edir 36, çıx 4ac, a'sı 1'dir, s'si de m. Bərabərləşsən sıfıra. 4M bərabərdə 36'ya. M də bərabərdə 9'a. Həqiqi kökü var. Həqiqi kökü varsa diskriminant ya 0'a böyük olmalıdır ya da 0'dan bərabər olmalıdır. Götürsən bab onun diskriminantını. Bab məsələn neçənci sualdır? Onun A'sını yazın. 2X kvadratı plus 2X plus M bərabərdə 0. Diskriminant tapanda. X'in əmsalı nədir? 4. Bunu buna vurub 8M. Böyük bərabər. Bərabərdə olsa kökü var. Böyük də olsa kökü var. Elədir. Onda götürürəm. Mənfi 8M. Bunun keçindən də bizə olur. Mənfi 4. Bilirsiniz ki, bərabərsizlikdə M'in əmsalı mənfidirsə, mənfi 8'ə böləndə işarə dəyişir. Başa düşdür. Əgər burada müsbət 8 olsaydı, mənfi 4-ü müsbət 8-ə böləndə elə ağzı M-ə tərəf qalacaqdı. Amma mənfi olduğuna görə böləndə arxası M-ə tərəf keçir. Burada deməli ki, mənfi sonsuzluqdan 2-də 1-ə qədər. Bu halda nə var? Kökü var. Bir də uşaqlar, bax, 2 bərabər kökü varsa diskriminant 0 olmalı da bilirsiniz. Bir də deyir ki, bax, bir dənə tənliyi verilib. Bax, götürün bura, sonra davam edəcəm. Bir dənə bu sözü oxuyun. Deyir ki, M-in hansı qiymətində tənliyinin yeganə kökü var? Yəni tənliyinin yeganə, bax. Ay sol. Kvadrat tənliyi deyəndə biz həmişə M-in eynirik. 0-dan fərqli götürməliyik də, düzdür? X kvadratın əmsalı 0-dan fərqli. Amma orada sənə kvadrat tənliyi deməyib axı. Birinci halda M bərabərdir 0 götürəndə nə olur tənliyin? X plus 1 bərabərdir 0-a çıxır ki, X bərabərdir nəyə? Mənfi 1-ə. Demek M 0 olanda tənliyin doğrudan yeganə kökü oldu. İlkin. Demek M 0 olsa tənliyin yeganə kökü olacaqdı. O da hansıdır? Mənfi 1. Bir də diskriminant 0'a bərabər olur. Çünki sən tənliyi kimi əldə edirsən, sənin kökün deyil ki, o kvadrat tənliyi olur. M 0 olsa yeganə kökü oldu. Bir dənə bir hal bu. İkinci halda da ki, diskriminantı 0'a bərabər olur. Kvadrat tənliyi kimi. X-in əmsalı 1'dir. 1'in kvadratı 1. Çıx 4A'sı. A'sı budur, S'de budur. 4M. Ne olsun deyir? Yeganə kökü olsun. Onda diskriminant sıfıra nə olmalıdır bərabər?
Mənfi 4 m bərabərdir mənfi 1'e. M də bərabərdir 4'də 1'e. 4'də 1'dən mə... Demek m'in 4'də 1 qiymətində ya da m'in 0 qiymətində. Demek m'in 2 qiyməti var ki, biri 0'dır, biri 4'də 1'dir. Bu olanda, hə, bu tənliyin yeganə kökü olur da, yəni bir dənə kökü olur. Kökləri bu olan tənliyi qur. Bunu yadımızdan, gözümüzdən yayına yapalım. Bir də var ekvivalent tənliyi, eyni güclü tənliyi, V-T teoreması. Baxın şu olur. AX kvadratı plus BX plus C bərabərdir 0. Bu tənliyə deyirsən necə? Kvadrat tənliyə deyirsən də düz deyil. Bunun X kvadratının əmsalı 1 olan variantda tənliyə verirsən, ona deyirlər çevrilmiş kvadrat. Və biz bu tənliyi də çevrilmiş kvadrat tənliyə gətirə bilirik. Bunun üçün A'ya bölürük hər tərəfi. B bölünsün AX plus C bölünmüş A. Bərabərdir 0. Buna deyiblər, bax X kvadrat, buna deyiblər PX, buna da deyiblər Q. Bərabərdir 0. Bax bu çevrilmiş kvadrat tənliyidir. Çünki X kvadratın əmsalı 1. V teoreması nədir? Deyir, bu tənliyin köklərindən biri X1, biri X2-dirsə, Q X1-in X2-yə hasil edir. P isə mənfi x1 ilə x2-nin cəmidir. Deməli, x1 ilə x2-ni vuranda q-nü verməlidir. X1 plus x2 də bərabər mənfi p. Elə mənfiyə böldüldü. Bu yazılış forması V teoreması adlanır. Çatdı bu. İndi bu hardan çıxıb, uşaqlar? Götürüblər, bax, məsəl üçün, bir dənə tənlik. X kvadratı plus px plus q bərabərdir 0. Bu tənliyin köklərindən birinə x1 deyə bilər, birinə də x2. Biz qabaqcadan kökü bilinən tənliyi qura bilirik də. Necə edirdik? Yazacağım x çıxılsın x1 vır, x çıxılsın x2. Bərabərdir 0. Oldu belə. Bunu 0 edəndə çıxır ki, x nəyə bərabərmiş? x1, hə? Bu da x bərabərdir x2. Gördünüz, oldu da tənliyin kökləri. Gəl bunu vurub açaq. Bir bax, bunu buna vurdum x-in kvadratı. Bunu buna vurdum x2x. Bunu buna vurdum x1x. Bunu buna vuranda x1 vur x2-ni bərabərdir 0. Bu nə olur? X-in kvadratı. X1 ilə x2 vur x plus x1 vurulsun x2 bərabərdir 0. Bax bu tənliyinə bu tənliy eyni güclüdür. Niyə? Kökləri eyni ədədlərdir də. Onda bunun əmsalı 1-dir, bunun da əmsalı 1-dirsə görsən, bərabərdir. Onda bu birisilər də bərabər olmalıdır. Oradan çıxır ki, P bərabərdir. Mənfi x1 ilə x2-nin cəmi. Q də bərabərdir. X1 vur x2. Gördünüz, ispat olundu ki, bu niyə belədir? Bax, diyet yarımasına ait kifayət qədər misallar var. Bax, baxın, burada da var. O ispat edir. Bax, bizə bir çevrilmiş kvadrat tənliyi verilir. 5-ci misal. X-in kvadratı çıx, x çıx, 3 bərabərdir 0. Səndən soruşur ki, bax, A-sında. Uşaqlar, x1 üstü mənfi 2 nə deməkdir? Fikiriniz burada olsun. Mənfi 1 bölünsün. Oradan heç nə eləmirəm, mən başqa heç bura baxmam. X1-in üstü mənfi 2 nə deməkdir? 1 böl... 1 böl x1-in kvadratı. 1 böl x2-nin kvadratı. Ortaq məxrəc bunlara nə edəcək? X1 vur x2-nin kvadratı. Olmaz belə. Yuxarıda nə olacaq? X2-nin kvadratı plus x1-in kvadratı. Bu yuxarı necə asılacaq? Müxtəsər vurmaq üçün var. Köməkçi. Kvadratı çıxılsın 2, x1, x2 aça bilmərəm belə. Aşağıda da x1 vur x2-nin kvadratı. V-ə görə köklərin cəmi nəyə bərabərdir? X1 plus X2 bərabərdir mənfi 1-in əksi müsbət 1.
x1 bölü x2 neye beraber? Menfi 3. Çetri bir yerine koyuram. Bak bura bir koysam kvadrat olacak bir. Ha kulağa asın bura bu. x1 bölü x2 ne deyir? Menfi 3. Bu da müsbet 6. Menfi 3'ün kvadratı müsbet 9. Olacak ne? 7 bölü 9. İndi orada B'sinde başka şey sorur. Bak həmin tənliyi gəlində yazırsan. X kvadratı çıx, x çıx, 3 bərabərdir 0. Bilirsən ki, x1 ilə x2'nin cəmi, x'in əmrində salındakı nəkisi 1. x1'i vuranda x2'ye bərabər yerinə mənfi 3'ə. Səndən soruşur nə? x2'nin üstü 4 vur x1. x1'in üstü 4 vur x2. Bak bunu tap. Mən buradan nə çıxarda bilərəm bayra? x1 vur x2'ni çıxartdım bayra. Yerində qaldı x2'nin kubu plus x1'in kubu. Olmadı belə. Hə? İndi bunu kim... Bunu bilirsən də neçədir bu? Mənfi 3. Aparıb mənfi 3'ü qoydum. Bunu kubların asılış üstünə görə x1 plus x2 x1'in kvadratı çıx x1 vur x2 plus x2'nin kvadratı. Bu elədir mənfi 3. Buranı neçə bilirsiniz? 1. 1'ə vursam elə özü qalır. Bu neçədir bəs? Mənfi 3. x1 kvadratı plus x2'nin kvadratı plus 3. Oldu belə. Bu 3 qalıb. Burada mənfi 3 qalıb qabağdı. Bu nəyə nasılışıdır? x1 plus x2'nin kvadratı çıx. Bunların asını 2 misli. 2 dənə x1 x2. Burada üstə gəl 3 də var. Bu neçədir? Bu neçəydi? 1, mənfi 3, 1, bura qoyanda mənfi 3, mənfi 3, müsbət 6, üstə gəlir. 9, 10 vur mənfi 3, mənfi 30. Həllərin bir-bir yazmışam, özünüzdə baxarız. Bak, gəldim bura. Bak, tənliyi verib x'in kvadratı. Çıxılsın 7x, çıxılsın 9 bərabərdir 0. Sən buradan bilirsən ki, x1 vur x2, mənfi 9 olduğu kimi. x1 ilə x2'nin cəmi isə plus 7'dir. Bak, orada onları ortaq məxrəc nə edir? 13-də. Kök altı x1 vur, kök altı x2 eləməz ortaq məxrəc. Bunu birinci kəsrin məxrəzinə böləndə x2 x1 olar belə. Biz buranı neçə bilirik? X, mənfi 9. Ha, müsbət 9 orada. Müsbət. Mən səhv götürmüşdüm. Aşağıda 3 çıxacaq. Və bizə x1 plus x2 kök 6 bu nətər tapaq? Bunu uşaqlar bir sizləyirsiniz. Bunu kvarata yüksəldirlər. Sonra da kök altına salırlar. Burada 3 var. Müxtəsərə görə aslında kökün altında x1 plus kökün altında x1 x2 bir də bunun kvaratı edir plus x2. x1 ilə x2-nin cəmi nəyə bərabərdir? Mənfi 7, 7. Bura nəyə bərabərdir? 9, 3 çıxacaq. 6. 7 ilə 6, 13. Demek kökün altında 13 elədir. Məxrəzdə 3. Demek axtarılan ifadə budur. Başa düşdü. Bak, ikincisinə baxın, ikincisini deyirəm. Onları eləyəcəm, eləyəcəm. Topluda deyəsən, 1-2 dənə var. Tənliyin gəlində oldu. 7x plus 9 bərabərdir. x1 vur x2 bərabərdir. 9. x1 plus x2 bərabərdir 7. B-sində nə deyir? 1 böl... Yox. x2 böl kök altı x1. x1 bölünsün kök altı x2. Ortaq məxrəc bəli. Bunların hasılıdır. Kökün altında x1 vur x2. Bunu buna böləndə bu edir. Vurursan bura. x2 vur kök altı x2.
x 1 vurulsun. Çöç altı x 1. Buraya neyse bilirdik. 9. 3 çıkacaktı aşağı. Şuralar bu x içini buradan ne çıkarda bilir? Bu ne demeydi bak şey? Çöçün altında x içinin kubu demeyi değil. Bunun içerisinde alanda kvadratı yükseldim salmışsın ha. Kvadratı bir de içeride ve kub eləmir. Bunu böyle bir başa da yazabilirim kub. Bu da həmçi kimi x1 çöç altı x1'in kubu demeyi değil. Çöç altı x2 plus çöç altı x1 birincinin kvadratı x2 çıx x1 x2 plus ikincinin kvadratı x1 oldu burası böyle. Bura neçə qoymuşduq? 9 qoyacaq, 3 çıxacaq. Çök altı x1 plus çök altı x2. Hə, buranın cəmi nə idi dediniz? 7 idi. 7, bu da 3, 4 edir. O da çök altı 13. Ay, maşallah sənin qəşəng yaddaşın var da qardaş. Çök altı 13 çıxmış da bu yaxın hesablandı. Kvadrat işlədi çök altı hesablandı. Bəli. Uşaqlar, VT teoremasına ait başka bir məsələ gəlir. Baxın. Köklərin cəmi neçədir burada bu misalda? Bir misal 6'da. Müsbət 5. Köklərin cəmi x1 ilə x2-nin cəmi müsbət 5 olur. Bu sənə xətri ondan ötürü dəyməyəcəm. X1 bir x2 ilə bərabərdir k. Sənə verib nə? Köklərin kvadratları fərqi 5'dir. Demə sənə verib x1-in kvadratı çıx x2-nin kvadratı bərabərdir 5'dir. Hə? Bunu müxtəsərlə necə yazacaqsan? X1 çıx x2 x1 üstə gəlsin x2 bərabərdir 5'dir. 5'i gətirib bura qoysam x1 ilə x2-nin fərqi 1 eləməz. Fərq oldu 1. Cəmi neçə bilirdin? Oldu belə top. Toplanda bunlar gelecek. Olacak 2 tane x1 beraber de 6. X1 beraber de 3. X1 1, 3 ise. Üstten ne çıkan da bilirler 2. 2. Başa düştü. Ha? Bu da onun için başa alır. Kvadratı yükseldim çöç altına salmışam. Ben həlli yazmışam. Özünüzde bakar. Ne soruşur? İfadənin ən böyük, ən kiçik qiymətini tapmağı bilirdiniz də, yazıda tam cəmi. Ən böyük var idi, müsbət isə ən kiçik. Bəli, burada nədir? X kvadratı çıx 4x plus 8. A-sı 0-dan böyük idi, demə nəyi var? Ən kiçik qiymət. N bərabərdir, mənfi B bölü K. B bizdə nədir? Mənfi 4, əksi olacaq müsbət 4, bölü A-sı 1-dir 2-yə vuranda da 2. Cavab oldu 2. Aparıb içini yerinə qoyursun. 4 çıx 8 üstə gəl 8 o belə də 4. Demək ən kiçik qiymət 4. Aydındır. Burada tapa bilərsiniz n bərabər mənfi 4 bölü 2. Bir də var kvadrat tənliyi gətirilən tənliklər. O məsəl üçün. Misal 9-da x 4 çıx 5x'in kvadratı plus 6 beraber de 0 var. Baha bil, x'in kvadratına deyirəm t. X'in kvadratı t oldu t. Bu t olsa bu t'nin kvadratı. Çıx 5t. Üstəcəl 6 beraber de 0. Oldu burası belə. İndi bunu kvadrat tənliyi, diskriminantını tapa eləyir və yaxud belə də eləyir. V etlə də eləyə bilər ya. T nəyə bərabər imiş? Nəymiş ki, vuranda 6, toplayanda da 5-in əksi. Demək, 2 ilə 3-dür. T. T nəyə demişdim? X-in kvadratına. Deməli, bu X-in kvadratını bir dəfə 2-yə bərabər imişdən. Onda çıxı ki, X-1 bərabərdir. Kökə altda 3. Kökə altda 2. Məhv kökə altda 2. Bu plus minus nə olaraq? Kvadratı 2-dir. X'in kvadratını beraber yendi 3'e
X beraber olacak. Bir defa mənfi 3 altta 3. Buna 3 koyuram. O birisində de 4 koyacağım. Köklər bu gördüğümüz 4 tanedir. Bu məsəlçün burada modul tənliyi var. Hə? Modul tənliyi var. X'in kvadratı 3 kök altı modul x plus 2 beraber de 0. Modul x'e t desem. Onda bu ne olacak? T kvadratı çıx 3t plus 2 beraber de 0. Olar böyle. Oldu. Həll edəndə t1 olur 2. T2 de olur 1. Vuranda eləsin 2. Toplayanda 3 eksin. Bir defa modul x'i beraber etsin 2'ye. Bir defa da bu birinci. İkinci halda da modul x'i beraber edirsən 1'e. Neyin modul 2'dir? Ya 2'nin ya da? Ya 1 ya da x. Mənfi 1. Aslında mənfi 1. Mənfi 1'inci yazmasa müsbəti. Çünkü böyük 2'ci yazılır. Orada mənfi olabilir. O mənfi 1 ile mənfi 2'ni toplasan mənfi 2. O misalın özü getdi. Sən t'ni tapmaq için. 2 ile 1. Ama cevap kimi 2 ile 1. Eğer desin şimdi neçədən kökü var? 2 ile 1. 4. Kökü x'i tapmalısın. Sən x'e bu t ile əvəz edib bu kvadrat tənliyi əldə edirdin. Bu tapdığın köklər x'in qiyməti deyil ki. Əvəz elədiyi v'in qiymətidir. Bak 11. misalda ne deyir? Bak 11. misal. İzahını yazmışam, özünüzdə baxar. Bak, A kvadratı çıx. 6A üstə gəl 5 vur olsun X. A kvadratı çıx. 3A burada A olmalıydı. Sonsuz sayda 50 olsun. Düzdür. Sonsuz sayda 50 olması için burası 0 olmalıdır. Burası 0'dan farklı olmalıdır. Farklı olsun. 0'a beraber olmalıdır. Buranın 0'a beraber elədim. Deyir ki A kvadratı çıx. 6A plus 5. Köklərdən biri 5 oldu, biri 1. Deyir sonsuz sayda yoxdur. Deyir yegana. Yox, həlli olmasın deyir. Burası 0 olsun, bura olmasın. Buranı 0'a çevirən 2'dən qiyməti ya 5'dir ya da 1'dir. 5'dən 1 buranı 0'a çevirir. Bu ədədlər buranı 0'a çevirməməlidir. İndi görək hansı buranı 0'a çevirir. 5'i qoysam 25 çıx 15. 10. 5 0'a çevirmədi. 5'i götürürsən. 1'i qoysam 1 çıxırsın 3 mənfi 2 üstədə 2 0. Demək bu 1'i götürmək olmaz. 1 həm buranı 0'a çevirəcək həm buranı. Onda sonsuz sayı olur. Aydın, o da olmaz. Biz dedik yeganə əldə. Bu kvadrat tənliyi gətirilən tənliklərə misal bir dənə gəlir. Bu var ha 12-də. Nə var orada? Mənfi 14. Buna deyirlər T. Buna da deyirlər T. Əvəz elədim de. Yəni ki, qırağda yazsın. X'in kvadratı üstə gəl 2X bərabərdir T. Onda nə olacaq? T çıxılsın 5. T üstə gəlsin 4 bərabərdir mənfi 14. İndi bunu vurub açanda nə edəcək? T kvadratı plus 4T çıx 5T. Çıx 20 beraber de 14'e. Keçirden de bu yüzden t kvadratı çıxılsın t. Çıx 8 beraber, çıx 6, 6 hə? Beraber de 0. Kökler ne olacak burada? T1 beraber olacak 3'e. T2 de beraber olacak mənfi 2'ye. Ne demsən? X'in kvadratı plus 2x'i bir defa beraber deyersen bu 3'e.
Onda olacaq x-in kvadratı plus 2x çıx 3 bərabərdir 0. Bu tənliyin köklərindən biri mənfi 3, biri də müsbət 1 oldu. Bir dəfə də x-in kvadratı plus 2x-i bərabər edirsən mənfi 2. X-in kvadratı plus 2x plus 2 bərabərdir 0. Bunun diskriminantını tapanda 4 çıxırsın 8 olacaq. O da 0-dan kiçikdir, kökü yoxdur, boş çoxu. Sadəcə bunlar kiçikdir. Başa düşdür. Bax, özünüz yazmağa vermişəm, özünüz yazmağa vermişəm. Bunu kvadrata yüksəldirsən, hər tərəfini əldə edirsən. Bir dənə 15-dən 21-ə yazın, xahiş edirəm. Bax. B-sində A-sını gördüm, yazmışsınız çoxu. B-sində ortaq məxrəc nə olacaq bunlara? X vur, x plus 2. Bu x vurulsun, x plus 2-ni x-a böləndə x plus 2 vursan 4-ə. 4 vur, x plus 2 çıx. 4 vur, x bərabər nəyə? 1-ə. Bu x-in kvadratı plus 2x-dir. Bu nə olacaq? 4x plus 8 çıx 4x bərabərdir 1. Bununla bu gedir. Olur 8 bölünmüş. X-in kvadratı plus 2x bərabərdir 1. Bunun da məxrəcdə 1 var. Kreslə vuranda x kvadratı plus 2x bərabərdir 8. X kvadratı plus 2x çıx 8 bərabərdir 0. İndi bunun tənliyi kimi əll eləyəndə olacaq 4 üstə gəlsin. 4 AC. Yəni 4-ü 1-ə vurarsan bir də vurarsan 32. O da deyir 36. X 1 nəyə bərabər olacaq? X-in əmsalı mənfi 2 çıx 6 böl 2. Mənfi 2 plus 6 böl 2. Bu 4 böl 2 2 edir. Bu da mənfi 4-dür. Mənfi 4-dən müsbət 2. Çatdı. Bax, bunlarda, məsələn, bu da bayaq elədiyimiz tipdəndir də, şualar. Burada nə edirsən? Kvadrata yüksəldib həll edirsən. 18. O videoya çəkmişəm dost. Dəftərini götür baxadın çəkəsən. Kvadrata yüksəldiyində hər tərəfi. Buradan kök gedir. X-in 2x-in kvadratı. Çıx 3x plus 2 bərabərdir. O, 4 çıx x-in kvadratı. 16 çıxılsın. 8x plus x-in kvadratı deyir də. Kubla, mörtəzə kvadratı kimi. Bunu keçirəndə bu izə olacaq x-in kvadratı. Mənfi 8. Keçirəndə müsbət 8 olacaq. Olacaq müsbət 5x. Bunu keçirəndə çıx 14 bərabərdir 0. Bu tənliyin köklərindən biri mənfi 7, biri də müsbət 2. Görürsünüz, vuranda mənfi 14, toplayanda müsbət mənfi 5, əksinə müsbət 5 yazır. Bu da onun kimi də. Bir də t çıx 3, t çıx üstə gəlir. Başa düşdünüz yolu. Bax, burada deyir, hər iki kökü 0-ə bərabərdir. Hamı baxsın bura. Qulaq asmaqla konkret arzunuz yoxdur sizin. Qardaş, vaxt 11-ci sinif üzrə, 11-ci sinif uşağının burada oturub, görsən, onun sinifdə adam sadə-sadə şeyləri vərdiş elətdir. 11-də odur ki, diqqətlə baxın, öyrənin də. Sizin eləmək üzrə, biz gedib heç imtihanın axırına qədər mövzunun içi yarısını keçə bilmək. Bunu çevrilmiş kvadrat tənliyə gətirə bilərsiniz. V-yi etdirəməsi üçün çevrilmiş kvadrat tənliyə gətirir. 3-ə böldüm də hər tərəf. Üstə gəl, mənfi m-in kvadratı plus 1 bölünsün 3 bərə. Yox, 3-ə böldüm hər tərəf. Çevrilmiş kvadrat tənliyə gətirir. Səndən soruşur ki, bu tənliyin köklərin hər ikisi 0-ə bərabər. V-yi etdirəməsinə görə köklərin hasili buranı vermir. Hər ikisi kökü 0-dirsə, hasili 0 olacaq, cəmi də 0 olacaq. Sənə elə m lazımdır ki, köklərin hər ikisi 0-dirsa, həm hasili 0-dir, həm də cəmi 0-dir. Onda çıxır ki, m bərabərdir 1 imiş də. 1 həm buranı 0 edir. Görürsünüz, kvadratda 1, mənfi 1, 1. Demək, m bərabərdir 1. Aydındır. Burada müxtəlif həqiqi kökü var. Təliyin 2 müxtəlif həqiqi kökü var. İki müxtəlif həqiqi kökü olması üçün diskriminant nə olmalıyıq? Götürüb diskriminantını tapıb, sıfırdan böyük götürüb.
Diskriminant tapanda ne olacak diskriminant? 4 çıxılsın, 4a böyük olmalıdır 0'dan. Mənfi 4a böyüdür mənfi 4'dan, a da kiçik olacaq 1'dan. Bir dəfə. Aydındır. Bak bunu soruşur tam. Bak burada ne edeceğim? Bir yer elədiyimiz tip. 22'de. X kvadrat çıx 7x plus 1 bərabərdir 0. Kökün altında x1 plus kökün altında x2'ni deyir tap. Mən bir yaxsa dedim ki bunu kvadrata yüksəldək. Kök altına salaq. Kökün altında olacaq nə? Bunun kvadratı kökü aparır x1. Bunu buna vurub 2'ye vursun. 2 kökün altında x1 x2. Plus bunun kvadratı x2'nin özü. X1 ile X2 cəmi nəyə bərabərdir? X'in əmsalındakı nəqsi deyil. Müsbət 7 nəqsi, mənfi 7 nəqsi, müsbət 7. Hasili də 1'dir. 1'i qoysam 2 çıxacaq. 9 oradan çıxacaq 3. Tənliyin anı hansı kimi? Tənliyin kökləri hasili tam ədəd olar. V teoremasını bilirik. Gəl bunu çevrilmiş kvadrat tənliyə gətirək. Onun üçün nəyə bölməliyik 24'te? A'ya bölürük. X kvadratı. Olur x'in kvadratı. Plus 8 bölünsün a vur x çıx 6 bölünsün a. Köklərin hasili haradır? Bura deyil. Bura tam ədəd olması üçün a 6'ını bölən olmalıdır. Bax hamı neynir? Götürür sırası 6'ını bölənlərin yazır. Bax. 1, 2, 3, 4, 3, 6, mənfi 1, mənfi 2, mənfi 3, mənfi 6. Bunu yazdıq, uşaqlar, söhbət budur öyle, baxın. Bəlkə hiç bunun həlli yoxdur. Sən anı yerinə elə ədəd qoyacaqsan ki, hiç bunun həlli olmayacaq. Olmayacaq həlli. Onun üçün bunun həlli olan A'lar lazımdır. Birincisi, onun həlli olması üçün diskriminant sıfırdan böyük bərabər olmalıdır. Çünki iki kökü var axı onun, hə? Diskriminantı tapanda edəcək 64, çıx, 4 vurulsun, A vurulsun, 6, 24, A. Böyük olmalıdır, bərabər olmalıdır sıfırdan. Lap böyük olmalıdır sıfırdan. Bunu həll edəndə, bax 64 keçir bizə. Mənfi 24A böyükdür, mənfi 64'dən. A da kiçikdir, 64'dür buna. 64 böl 24. A kiçikdir, bu nə edir? Bax, 8'e gedəndə 8 böl 2 tam 3'de 2. İndi sənə bunların içərisində bunu deyən, yəni A nədən kiçik olmalıdır? 2-dir, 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 deməli bir dənə 3 ilə 6-nı götürməyəcəksən, qalan hamısını götürəcəksən. 5 dənə oldu da. Köklərin A-sı 6 dənə oldu. 1, 2, mənfi 1, mənfi 2, mənfi 3, mənfi 6. Çatlı söhbələr. Köklərin A-sı deyir 6 böl 6. 6'ını bölən tam ədədi, tam bölsün də, yəni 6'ını tam bölənlərini yazırsan, bir də ki, diskriminantı 0'dan içində götürüb əldə edirsən. Satı. Burada nə var sonra? Məsələlər də gəlir. 10 saat oldu. Baxırsınız şualar bura. Bunu da elədik. İndi... Bax, burada qaydada izah eləmişəm. Köklərdən biri budursa, o birisi onun qoşması olmalıdır. Bak, belə olmalıdır. Rasional əmsalı tənlikdən gelir. Bak, bu tənlik rasional əmsalı, kökün biri bitirsə, biri də olacaq 2 plus kök altında deyir. VT görə, onda bu şey da. O da. Bu birisinin kökü nə olacaq, bak. Ayıs, yox. Yerin dəyişirlər. Yox, yox, bak, elə eləməlisən ki, toplayanda köklər gelsin da. Kökün birini verməyib, kök altı. Kök altında 5, çıx 3 verməyib. Bunu mənfi 3 plus kök altında 5 yaza bilərsiniz. O birisi nə olacaq? Mənfi 3 minus kök altında 5. Toplayanda bu gedir, qalır mənfi 6, gördünüz? Yəni ki, belə. Yəni kökün qabağında işarəni dəyişdə.
Baxın. Çevrilmiş kvadrat əlinə gətirmək üçün 2-yə böldüm də bunun hər tərəfinə. 2-yə böləndə x kvadratı çıx 8x plus c bölü 2. İndi köklərin cəmi 8-i verir. Hasili də nə verir? C bölü 2. Cəmi 8 olan 2 ədədin hasili ən böyük neçə olur? Cəmi 8 isə hasili ən böyük neçə olur? 16. Yox. Hə, 16. Cəmi 8 isə onlar bir-birinə bərabər olmalı ki, hasil böyük. 2 ilə 6 götürsəm 12 olur. Götürsəm, amma 4 ilə 4 götürsəm 16. C bölü 2-ni götürsəm 16. C-də 32 olur. Zaten hasil C bölü 2 olur. Bu da praqədə 10 vermiş. Mən bir C verdim deyə bax. Tənli qurma ilə məsələdir. Bir dən bunu da deyim. Vso. Topludan bir istiqamət verəcəm yazıb. Bu bunu bunu rahat başa düşəndə adam yaza bilərdi. Bax bir dən bunu deyim. Uşaqlar, bir dəfə bunu sıfıra bərabər elədim əllədim, hə? 2 dənə mörtərzə var da, bir dəfə bunu 0 eləyirəm, bir dəfə də bunu 0-a bərabər eləyirəm. Bunu 0-a bərabər eləyəndə x çıxdı 1.5. Hə? Bu nəyə nasılışıdır? X kubu plus 64 deyil. Bərabərdir, mənfi 64, x də bərabərdir, mənfi 4. Uşaqlar, mənfi 4-ü götürə bilməzsən, çünki mənfinin üstündə kəsirin mənası yox. Biz həqiqi üstü qüvvətdən danışmışıq axı. Demişik ki, mənfi ədədin üstündə kəsir yazsam, onun mənası olmaz. Elə deyil. De bura qədər. Deməli, indi bunu baxın. Deyəcəm, deyəcəm, deyəcəm. Abi, baxın bura. Köklərin cəmi verib bu. Köklərin hasili mənfi M2. Deyir, kvadratları cəmi ən böyük olsun. Bak, bunun kvadratları cəmini tapırsan. Bunun kvadratları cəmi bu cür açdın. Belə. Hə? Köməkçi düstura görə belə olmadı. Baxın bura. Kvadratları elə oldu x1 plus x2-nin mörtəzə kvadratı çıx 2x1 x2. Yazdım belə. Bunu açanda nə olur? Gətirib qoydum bunun yerinə. Kvadratı çıx, bunların hasili mənfi 2m-dir, o da olacaq bu. İndi bunu açırsan, bu ifadənin ən kiçik qiyməti nə olur? 5 olur da. M-in hansı qiymətini də aldı? 1 qoyanda aldı. M bərabərdir mənfi 1 bölü 2 anında tapa bilərsiniz də. Başa düşdüm. Tam kvadrat ayırdım da. Bak buradan tam kvadrat ayırdım. Baxın. Və yaxud deyil düsturu budur. M bərabərdir mənfi B bölü 2 anında düsturu. Bu da yaxşı. 4M-in kvadratı plus 8, minus 8M üstəgəl 9. M bərabərdir mənfi B bölü 2 anında düstur. Yax, deyirdi, ha, bil, müsbət sən kiçiyi var. Hədə bir şey yox. B bizdə mənfi 8, əksi olacaq müsbət 8, böl 2A. A-sı da 4, 2-yə vuranda 8. 1 elədi. 1 aparıb qoyanda yerinə 4, çıx 8, də gəl 9. Hədə M-i soruşur, deyilə sənə, 1 deyilə. M-in hansı qiymətindən kiçiyi olar? Aydındır. Məsələləri saxlayıram. Keçirəm toplaya. Toplarda başlayırdı, səhifəsini deyim mən. Özdə 10 dəqiqə gec başlamışıq, 10 dəqiqə gec çıxarsın. Ben, mənim başımı qara bilirəm. Baxırsınız bura. A nə olmalı ki, tənliyin kökü olmaz? Daskıya baxın, topluluğuza baxın. Eyni sual. A nə olmalı? 0. 0. 0 nəyə vuran da yetdiyir, elə şey yox. Xətti tənliyi də bunu 3-cü sinifdə deyirlər. Kəsirsiz variantı ki, valla edirlər. Üstəbət deyir. Bu da rahatdır, rahatdır. Buna baxın. 100 dəfə artır bura olacaq 80, bura nə olacaq? 16. 80 ilə 16 ixtisarilə 5 qalmayacaq 80-in yolu. 5x plus 30 bərabərdə x çıxdı burada. İxtisar ki, çıxdı, xəttəndir də. Həlli. Həlli yoxdur, bura 0 olsun. Ha, bir də olan. Buna bax, bunu vur 16, 16-dan 14 çıx nəyə gəlir? 2. X bərabər imiş 2-yə. 3 vahid zoy olan 5 çıxmış. Bak buna aid indi bir dəqiqə indicə elədim bax. Bak birini eləyirəm sonsuz sayı dəyərli olmaz. 2 də sıfırlar var. Hə 2 də sıfır olmalıdır bəli. Vurub açıram 23-də. Vurub açanda elədi 10 AX çıx 8. Mənfi 5X.
plus 5 a plus a çıxdır. Bu x olanları yığıran bir tərəf olacaq nə? 10 ax üstə gəl 5 x olmayanları da keçirsən bizə mənfidi keçir müsbət 8 plus 6 a bunlar 6 aydır çıx 5. Buradan x'i çıxardanda 10 a plus 5 vur x 6 a plus 3 düz deyir. Bəli, demək hər ikisi 0 olmalıdır. Buranı 0 edəndə 10 a plus 5 bərabərdir 0. 10 a bərabərdir mənfi 5 a da bərabərdir 2 də 1. Doğrudan 6 a plus 3 də 0'a bərabər edəndə 6 a bərabərdir mənfi 3 a da bərabərdir 2 də 1. Başa düşdünüz? Görün burada nə var? Bax buna baxın şu an. 200 dənə deyilim örtərzi. Açanda bax bir dəfə mənfi, bir dəfə müsbət, bir dəfə mənfi, bir dəfə müsbət. Hamısı bir-birini aparır. Bax. Hamısı bir-birini aparır. Elə 2 dənə mörtərzi açsa bilsən kifayət edir də. Mən 200 dənə yox, 2 dənə mörtərzi üçün ifadəni qurum. Bax. X çıx. X çıx. X üstə gəl 8. Cüddür da. 200 də cüddür, 2 də cüddür. Hə? Hətta 0 da cüddür. Ya da beləsini elə bax, x plus 8 bərabərdir 1 yaz. Mörtərzə heç qoyma. 0 sayda götür. Burada çıxır ki, x nəyə bərabər imiş? Mənfi 7-yə. İndi buranın sandan olacaq, x çıx, x üstə gəl. X plus 8 bərabərdir 1. Bunlar getdi, gördünüz, gəndi x plus 8 bərabərdir 1. X mənfi 7. Ya burada 10 dənə də yazsaydım, eyni şey olacaq. Burada da cüt sayda mörtərzə demədim. Elə götür 11 çıx x-i bərabərlə buna da. 11 çıx x bərabərdir 1997. Mənfi x bərabərdir. Bunu keçirəndə bizə 1986. Bu da sadə tənliklərdir. Bunların işini yoxdur. Getdi bu. Bunu deyirsə, bunu götürüb buna bölərəm. Bunu buna bölərəm. Nə olacaq görəm? Bir kökün altında bölə bilirəm. 4 plus kök altı 12-ni. 4 minus kök altı 12-yə. Bölə bilərəm belə. Qoşmasına vururam bunu. Qoşması nədir? 4 minus kök altı 12-ni. Vurursam 4 plus kök altı 12-yə. Kvadrat olacaq da onu da belə. 4 plus kök altı 12-ni. Kvadrat oldu belə. Aşağıda 4 edir buradan. Çünki 16 çıx 12 nəyə deyəcək? 4. 4-dən nə çıxacaq? 2. Bu kvadrat 4 plus, bu da 12. Kök altı 12'yi yaza bilərsən 2 kök altı 3. Olacaq 2 plus kök altı 3. Oldu belə 2 plus kök altı 3. Bu tənliyin kökü də, yəni x çıx 0 tam 19 kök altı 3 bərabərdir 2 plus kök altı 3'ə. Bununla bu gedir. X bərabər keçəndə 2 tam 19. Onda x nə olacaq? 2 ilə 3 arası. Bak bu bölmə getdi. Bir dənə prosu bak. Bunları da özünüz bildiniz yani. Hə? Buradan x çıxardarsan bayra a çıxılsın 5'de 4. Hə? Sonsuz həlli yoxdursa a çıx 5'de 4 0 olmalıdır. B 3'dən fərqli olmalıdır ki bura 0 olmalıdır. Hə? Deyir ki baxın uyğunluğu müəyyən edin. Bunu əll eləyə bilərsiniz, ayış olunur. Kvadrat tənli deyil, açıq həddə tənli. Mən baxanda qırağından görsən elə bilsən kvadrat tənli. X-ləri bir tərəfdə saxladım. MX çıx 2X 4M-i keçirsən bu cür, üstə gəl 4M çıx 16. Oldu belə. Buradan X-i çıxarsan bayra. M çıx 2 vur X bərabərdir 4M çıx 16. Heç ehtiyac yox. Bu M2 olsa bura 0 olar. M2 olanda bura 0 olmaz ki? Yox. 0'dan fərqli olar da. Demək M0 olanda bura 0, bura 0'dan fərqlisə onda tənliyin əlləri çoxlu, boş çox. M0 olanda kökü yox. M2 olanda kökü yoxdur. Deyə getdi B. Keçib M4 olanda o var kökü. Niyə? Bura 0 edir.
Burada 2 eləyir, 0 2-yə böləndə cavab 0. Məlum yox, M4 onda sağ tərəfdə 0 eləyir. Sol tərəf 0 eləyir. 4-dən 2 çıxanda 2 eləyə bilər. 2x bərabər 0 tənliyin 50 var da, 1 dənə 50 var. X 2-dən, M2-dən fərqli olanda 50 var. Burada bax, x-ləri bir tərəfdə saxlayırsan, nə olur? M-in kvadratı. Üstə gəl 2x. 4M çıx 16. M kvadratı x də var. Buradan x çıxardanda qalır M kvadratı plus 2 vır x bərabərdir 4M çıx 16. Bura istənilən halda 0-dan nədir? Fərqli də 0-dan. Əgər bura 0-a çevrilmirsə, onda tənliyin hökmən yeganə kökü var. Kökü var. Çatdı. Bura baxın. Çox ədli nəmsalları cəmi nətər tapırlar? Bax, bu nəmsalları cəmi 0 edir. 9-dan çıxırsan 2-ni, çıxırsan 7-ni 0 elədi. Ay, sor. Onda köklərindən biri hökmən 1-dir, digər kökü də mənfi 7 böl 9. Yəni, bax, mənfi 7 böl 9 bir kökü deyil, bir kökü də 1-dir. Bu da 12 midir. Hə, bir de, kvadrat tənliyidir də. Nə deyir? Bu da həll elə. Bu nə həqiqi kökü var? X kvadratı bərabərdir mənfi 9. Ola bilər? Onda həqiqi kökü yoxdur. Burada x kvadratı mənfi 16 ola bilər? Yox, həqiqi kökü yox. Bunlar da nəm? 4x-i çıxar. 4x-i çıxardanda x çıxırsın. Yox ya, ya bu. 4x-i çıxartdım. X plus 5 qaldı bərabərdir 0. Ya x bərabərdir 0, ya da x bərabərdir mənfi 5. İki müxtəlif kökü varsa diskriminant 0-dan nə olmalıdır böyük? K kvadratı çıxılsın 100 böyükdür 0-dan. K çıx 10-dan K üstə gəl 10-dur. 10 mənfi 10 müsbət. 10-dan böyük ədəd 11 qoyanda bura müsbət, bura mənfi, bura müsbət. Nə lazımdır? 0-dan böyük olan. Mənfi sonsuzluqdan mənfi 10-a birləşmə 10-dan müsbət sonsuzluq. Aydındır. Budur. 2 köküdürsə apar x-in yerinə 2 qoy, bərabərlə 0-a həll edir. 2 bərabər kökü var. Diskriminantı 0 edirsən də. 36 çıxılsın. 4a-nın kvadratı bərabərdir 0-a. 4a-nın kvadratı bərabərdir 36. A kvadratı bərabərdir 9. Plus minus 3. Lardan dedik. Köküdür. Apar cavabları qoy, hansı köküdürsə görəcəksin. 2-ni apar x-in yerinə qoy, 0-a bərabərdir 50. Bunlar eyni tipdir. Bunlarla işim yoxdur. 2 bərabər kökü varsa diskriminant 0-a bərabər olmalı. Bu da yoxdursa kökü diskriminant 0-dan kiçik olmalıdır. Həlli. Hə? 2 müxtəlif diskriminant 0-dan böyük götürüb həll edəcəksin. Amma bu da olmalı, bu da olmalı. Bu nə idi? T çıx 3, T üstə gəl 2. Daha belə eləmir ya, bir dəfə 4-də var, mən yorum. Vurub açıb keçirsin. Başa alır, köklərin asiliyi buranı verir VT görə. Sərbəst ədi burada axı. Köklərin cəmi isə x-in əmsalındakı nəqsi, bax buranı verir. M plus 5-in nəqsi, hə? İndi səndən soruşur ki, yalnız bir kökü 0-dır. Uşaqlar, köklərdən biri 0-dırsa, hasili 0 olar, yoxsa cəmi 0 olar? Hasili. Hasili. Hasil aradır. Modulda M çıx 5 bərabərdir 0. Modulda M çıx 5 bərabərdir 0. Modulda M bərabərdir 5. Plus minus 5. Axı, mənfi 5-in də modulu müsbət qoşuluyorsun. Elə deyil. Şurada. İndi bura baxın. Mənfi 5-i götürmürsən. Çünki mənfi 5-i qoysan bura nə olur? 0. Köklərin həm cəmi 0-dır, həm də hasili 0-dırsə, onda köklərin hər ikisi 0 sayılır onda. Düz deyil. Bizə lazımdır ki, yalnız biri 0 olsun. Onda hasil 0 olsun. O birisi 0 olmasın. Yəni, mənfi 5 götürə bilməzsən.
müsbət 5 götürmək lazım. Mənfi 5 hansını bu? Bu idi, hə. Mənfi 5-dən mənfi sayırsan m bərabərdir müsbət 5. Nə soruşur? A parametri hansı qiymətində x dəyişəni yalnız bir qiymətində bərabərsizliyin ödəyir. Daha bura baxın. Bu sual. Biraz bir yaxt, mən sizə başa saldım. Heç görürəm də mən izah edəndə belə tam bütün düşüncənizi vermişdir, fikrinizi qoymuşdur. 29-a baxın. AX'in kvadratı plus 8X plus A bərabərdir 0 kimi tənliyidir. Uşaqlar demir A kvadrat tənliyidir. Deyir sadəcə tənliyidir. Tənliy deyirsə onda A 0 ola bilər də. 0 qoyanda bura nə olacaq? 8X bərabərdir 0. Çıxacaq ki buradan X bərabərdir nəyə 0-a? Gördün yeganə kök oldu. Hə? Demək bir variantda odur ki A 0-a bərabər olsun. İkinci variantda bunu kvadrat tənliyi kimi əldə edib diskriminantı 0-a bərabər edirsən. Diskriminant tapanda b kvadrat, b 8, 64, çıx, 4a'nın kvadratı, bərabərdir 0'a. 4a kvadratı 64, a kvadratı 16, a da bərabərdir, ya 4 ya da mənfi 4. Plus minus 4, bir de 0. Aydındır. Çox adam o 0 variantını ya götürmür, ya da nə bilim, ya bitir. Yəni siz kvadrat tənliyi sözü deyilsəydi, deyilsin. Desəydik ki, A parametrinin hansı qiymətində kvadrat tənliyin 2 bərabər kökü var və yaxud 150 var. Hə? Onda A 0 ola bilməz. A-nı 0 götürə bilmirsən, A 0 olsa kvadrat tənliyi olur. Bir yaxud elədiyi, həlli olmayanda nə olur? Bura 0-a bərabər, bura 0-dan fərqli. Buranı 0-a bərabər eləyəndə kök 3-dən 5-dir. 5-i götürmürsən, çünki 5 buranı 0-a çevirir. Onda 3-ü götürürsən təkcə. Ki, yalnız bura 0 olsun da, bura 0 olmaz. 5 qoyanda həm bura 0 oldu, həm bura 0 oldu. Onda çıxır ki, sonsuz sayda əlidir. Bizə biri 0-a bərabər olsun. Hansı da biri 0-a bərabər olar? Birinci 0 olsun, ikinci 0 olmasın. O da yalnız 3-də ola bilər. Düz deyil. 5 qoyanda hər ikisi 0 olur. Hər iki kökü 0 olsun. Onda burada 0 olmalıdır, burada 0 olmalıdır. Onda emə nə qoymalısan hər ikisi? 1 qoyanda bura 0 eləyir. 1-in kvadratı 1, mənfi 1, üstdən 1 gəlir, görür, burada 0 olur. Hər iki kökü 0-a bərabər olsun. Onda hər iki kökü 0-dırsa həm hasili 0-dır, həm də cəmi 0-dır. Bax, köklərin hasili buradır. M-in kubu bərabər olmalıdır. Onda çıxır ki, mənfi 8-ə, buranın 0 olması üçün. M-in kubu mənfi 8-dirsə, M-in özü müsbət 8. Müsbət 8 qoyanda M kubu mənfi 8-dirsə, M bərabərdir mənfi 2. Mənfi 2 həm buranı 0-a çevirir, həm də buranı 0-a çevirir. Aydındır. Müsbət 2. Mənfi 2-ni götürmürsən. Çünki mənfi 2. Olmur da. Yox. Yox, mənfi 2-nin kubu da mənfi 2-ni. Bizə lazımdır ki, hər ikisi 0 olsun. Müsbət 2-ni qoyanda bura 0 olmur axı. 2-nin kubu 8, üstə 8, 16 elə. Mənfi 2 qoyanda hər ikisi 0 olmalıdır. Bura da 0 olsun, cəmi də 0 olsun köklər. Siz də bunu izah eləmişdir, mamsan. Videolarını ata bilərsən, mənim dəyişək. Tənliyin köklərinin yalnız biri 0-a bərabər edən K qiymətlərinizə cəmini soruşur. Bax, bunu çevrilmiş kvadrat tənliyə gətirməsən, V teoreməsi doğru olmaz. Bunu çevrilmiş kvadrat tənliyə gətirmək üçün X kvadratın əmsalına bölürsən. X kvadratın əmsalına böləndə nə edir? X-in kvadratı. Çıx. 5 bölünmüş K plus 2 vur X. Düzdür. Üstəgəl, bu mənfi k kvadratı plus k bölsən k plus 2-yə. Bərabərdir 0-a. Yalnız biri 0-a bərabər olsun. Yalnız biri 0-dırsa burada 0 olsun. Bura 0 olmaz. Olsa bura 0 ola bilər. Buranı 0-a bərabər edirsən. Mənfi k kvadratı plus k bölünmüş k plus 2. Bərabər elədim 0-a. Sürəti nədir? Mənfi k kvadratı plus k bərabərdir 0. Buradan k-nı çıxarsan bayra. Mənfi k plus 1 bərabərdir 0. K bərabərdir 0, bir də k bərabərdir 1. 1-dən 0. Bu da həll edin kvadrat əlidir. Bunu deyək, qaydanın içində də eləmişdim də. M 0-dan kiçik olan. Bunun gəl diskriminantını tapaq. Diskriminantını nətər taparım?
B bizdə 4M çıx 1-in kvadratı çıx 4 A-sı. A-sı nədir? 4M. 4-ə vuranda 16M. Bir dənə də M-ə vuranda M-in kvadratı. Deyir ki, aha, M 0-dan kiçikdir. Bunu ümumiyyətlə vuruqlara necə ayırarsınız? 4M çıx 1 çıx 4M. 4M çıx 1 üstə gəl 4M. Burada 4M-lər gedir. Mənfi 1 qalır. İçəridə nə qalır? 8 dənə M çıx 1. Mənfiyə vuranda 1 çıx 8 dənə M eləmədi bu. M mənfidirsə, M 0-dan kiçikdirsə, 8 ora mənfini mənfiyə müsbət edir. Bura 0-dan böyük çıxmır. Çıxışı diskriminant 0-dan böyükmüşdür onda. Onda iki müxtəlif kökü var. M 0-dan kiçik oldu ona görə. Mənfidir. Mənfiyə vurursan müsbət olur. Bir də gələndə üstünə müsbət. Diskriminant 0-dan böyük olur. Demək, nə soruşdu? İki müxtəlif kökü var. M 0-dan kiçik olan. Mən bilmirəm. Bir yaxud dedim, köklərdən biri budursa, o birisi nə olacaq? Mənfisi. Mənfisi. Yəni, 4 plus kök altı 10-dursa, o birisi nə olacaq? 4 minus kök altı 10-da kökün altındakı, kökün qabağındakı işarəsini dəyişsən. Aydındır. İndi S nədir? Bu köklərin cəmidir. S bərabərdir. Kökləri toplayıb qabağına mənfi qoymursan. Bax, köklərin cəmi X-in əmsalındakı əksi deyil. Toplayanda bununla bu gedici 8. S-də mənfisi. Bir kökü budursa, kök altında 5 çıx 2-dir. O birisi mənfi kök altında 5 çıx 2-dir. Burasını saxla, burası kökün qabağında. Burada S bunların asılı olmur. Gə vuraq. Bax, kök altında 5 çıx 2-ni vurursan, mənfi kök altında 5 çıx 2-yə. Buradan 2-dən mənfini çıxart bayra. Kök altında 5 çıx 2-ni kök altında 5 üstə gəl 2-yə vurursan. O da mənfi bayırda qalıb. A minus B-ni A plus 5 çıx 4 o da elədi 1, mənfi 1. S mənfi 1. Sən var idi bu? Bu bölmədə var. Deyir ki, köklərin həqiqi kök. Bir yaxın mən elədim bunu, 6. Bu misalı bax, 50 bax burada. Qaydada bax, bu misalı var. Bir de bax, gördünüz, A-ya böldüm. Elə de X-in kvadratı böl, 8 böl A. Bir de mənfi 6 böl. Orada müsbət 6-dır, burada mənfidir, görürsünüz. İki bərabər kökü olanda nə olurdu? Diskriminantını tapıb sıfıra bərabər. Mənfi 2-ni aparıb qoy yerinə yoxla. Mənfi 2-ni aparıb yerinə qoysan. İkisi yerinə 1-i qoysan, 1 qoyanda görün nə olur? Bir eləyir, elə qalır nə? M plus, M minus 2. M minus 2. M plus 3 K çıxır. B M üstəgəl N üstəgəl K. Bunlar gedir. Bu mənfi keçir müsbət 2. Gördünüz, sizdən də bunu soruşur. Bu müsbət 2. Aydındır. 3 kökü çapar X-in yerinə 3 qoy. 0-a bərabər həndir. X-in yerinə 4 qoy, əl elə beyni tapasın. Bax, deyir, bax, ən çətini budur. Bax, bu bölmənin ən çətini sualı budur. Bunlar ikisidir. Bax, izah edeyim, bax. Bu, uşaqlar, rahatdır. Bax, bu tənliyin köklərindən biri mənfi 1 deyil. Aparıb ikisinin yerinə mənfi 1 qoy. Mənfi 1 qoyanda nə olacaq? Bax, 48. Mənfi 1 qoyanda kvadratı müsbət 1 edir. 3-ə vursan 3. B üstə gəl 4 bərabərdir 0-a. B bərabərdir 7 oldu, hə? B oldu 7. B-ni tapdınız 7. Onda oldu 3x-in kvadratı çıx
üstəgəl 7x üstəgəl 4 bərabər də 0. Elə deyil. Diskriminant tapanda olunca 7-nin kvadratı 49 çıx 48 bərabər də 1. Düz deyil. Köklər əleyhində mənfi 7 çıx 1 bölünsün 6. Mənfi 7 üstəgəl 1 bölünsün 6. Beləcə mənfi 1 bu eləyəcək. Mənfi 8 bölü 6 o da mənfi 4 bölü 3. Browns da bizə vermişdi bu alacaq. Bir kökü də bu. Deyir ki bunun köklərindən biri budur. Digər kökü isə həm də bunun köküdür. Deməli digər kökü budur. Bu həm də onun köküdür. 6x çıx. B neyse tapmışdı? 7 tapmamışdı. Üstəgəl 7 çıx 2 bərabərdir M. İndi bu mənfi 3-də 4-ü aparıb x-i yerinə yazıram. Olacaq 6 mənfi 3-də 4 5 bərabərdir M. Bununla bu gedəndə mənfi 2, mənfi 8 üstə düşüb M bərabərdir 3 oldu. Deməli M 3 imiş. Başa düşdüyü söhbətin. Bir kökü mənfi 1 verib. Aparıb qoydum yerinə B-ni tapdım 7. B-ni tapandan sonra o birisi kökünü də tapmaq olar da. B-nin yerinə qiymətini yazdım. B-nin yerinə qiyməti yazdım. Düzdür. O birisi kökü də tapdım. O birisi kökü də B-ni tapandan sonra bu kvadrat tənliyi bilirəm də. Diskriminant elədim. Bir kökü mənfi 1 idi. Digərini də tapdım. Bu digər kök. Həm də digər tənliyin də köküdür. Digər tənliyindəki B-nin yerinə 7-ni X-in yerinə də həmin kökü yazdım, həll elədim. Aydındır. Bu qaldı. Deyir ki, tənliyin A parametrinin hansı qiymətində tənliklərin ortaq həqiqi kökü var. Ortaq kökü varsa. Demək bunları bir arada həll eləsəm 49-da. X-in kvadratı plus AX çıx 2 bərabərdir 0. X'in kvadratı plus 2x plus a bərabərdir. Ortaq kökü var. Onda gəl tərəf tərəfə çıxarır. Çıxa bilərik. Bununla bu gedər. Bununla bunu çıxanda nə edəcək? Yəni a x çıxılsın 2x üstəgəlsin 2 çıx a bərabərdir 0. Onda buradan x-i çıxarsam a çıxılsın 2 var. X bərabər. Bunu keçirəm. A çıxılsın 2. X demə nəyə bərabərmiş? 1-ə. Demək ortaq kökü 1 imiş də bunun. 1 hər ikisinin köküdür. Onda bunun kökünü çaparaq qoyaq yerinə 1-i də. 1-in kvadratı 1. A-nı 1-ə vuranda A. Plus 2 bərabərdir 0. A nə olacaq? Onda mənfi 3 imiş. Demək A mənfi 3 olanda bunların ortaq kökü var. Ortaq kökü nə deməkdir? Yəni bunların ikisini bir arada götürüb həll eləsəm, heç onda x tapacağım da oradan. O tapdığım x 1 imiş. Mən də bu ortaq kökü varsa bu sistem tənliyidir də bunlara. Deyirlər tənliklər sistemi. Hə? Biz axı tapdıq kökü 1-dir də. Bizə A-nı soruşur, A-nın hansı qiymətində deyir ortaq kökü var. X-i 1 tapdım. Biz birinci kökü tapmalıyıq ki, bunun ortaq kökü neçəymiş? Tapdım 1-dir. Onda ya istəyən birincidə yox, ya ikinci. İkincidə də qoysam A-nın yerinə 1, bura bax. X-ə 1 qoysam, bura 3 eləyəcək. A mənfi 3 olacaq da gəlin. İkinci bölmədə neçələr misal var? Bunu deməm. Diskriminant sıfırdan böyük olanda nə olur? İki müxtəlif kök olur. Diskriminant sıfırdan kiçiyi bərabər. Diskriminant sıfırdan kiçiyi A-sı sıfırdan böyük olanda bu həmişə müsbətdir. Bunu yadınızdan çıxartmıyor. Burada yazıram. AX kvadratı plus BX plus C. Əgər A sıfırdan böyük diskriminant sıfırdan kiçikdirsə bu ifadə var. Həmişə sıfırdan böyükdür. Həmişə müsbət. Yox tərsinə. Əgər A sıfırdan kiçikdir, gənə də diskriminant sıfırdan kiçikdirsə onda şəhər mənfidir. Yəni, diskriminant sıfırdan kiçikdirsə, o yəni müsbətdir ya mənfiddir. İçərdili olaraq, ha, kökdən gedmir söhbə. Demək, həmişə müsbətdirsə, o kök olmayacaq, aydın məsələ. Çünki x oxunu kəsməyəcək. Həmişə qrafik x oxunun yuxarı yanmışlar da qalacaq.
kalacak. Yuxarıda kalacak. Eğer iki kökü varsa iki de kökü kökü. Eğer sıfıra beraberse bir defa da olacak. Ay soğuk. Tamam. İki defa kesirsen diskrema sıfırdan böyle değil. İki defa değerse. Düz. Bir nöqtədə dərsə demək təpə nöqtəsi x oxun üzərindədir.